sektor bucağına aid məsələn. Deməli, Şəkidə qatarlar iqtisadi coğrafi rayonun sahəsi 8,9 min kvadrat kilometr. Yuxarı Qarabağda isə 7,3 min kvadrat kilometrdir. Bu iqtisadi rayonların sektor bucaqlarının fərqini tapaq. Sadə üsul belədir. Həmişə ölkənin sahəsi olur 360 dərəcə, hər hansı bir iqtisadi rayon isə x dərəcə nə aiddir. Bunun iki üsulu var. Birinci üsul da belədir. Deməli, Azərbaycan sahəsi, yəni çünki bunlar Azərbaycan yerləşdiyi üçün ölkənin sahəsi olur 360 dərəcə, yuxarı Qarabağın, Şəkidə qatarın sahəsi olur 8,9 isə x dərəcə. Cavab verir 36,9 sektor bucağında yerləşir. Yuxarı Qarabağda ölkənin sahəsi olur 360 dərəcə. Deməli, 7,3, yəni yuxarı Qarabağ iqtisadi rayonunun sahəsi olur x dərəcə. Bu deyilir 30,3 sektor bucağında. Sonra da 36,9-dan 30,3-ü çıxıram, qalır 6,6 dərəcə fərq. Başqa ikinci üsulda bu iqtisadi rayonların fərqini tapıram. Deməli, 8,9-dan 7,3 çıxıram, olur 1,6. Daha sonra ölkənin sahəsi 360 dərəcə, onların fərqi isə x dərəcə, yenə cavab 6,6 olur.